Ermənistan mətbuatında və siyasi ictimai dairələrində Bakının mərkəzində Hərbi Qənimətlər Parkında nümayiş olunan qənimətlər məyusluqla qarşılanıb. Onlar buna görə Nikol Paşinyanı günahlandırırlar. Bu bir daha Ermənistan cəmiyyətinə və Ermənistan cəmiyyətində Azərbaycana qarşı əsassız müharibə çağırışları edən revanşist qüvvələrə də çox önəmli bir dərs səhifəsi olmalıdır. Ermənistan mətbuatı yazır, Bakıda açılan Hərbi Qənimətlər Parkında erməni əskərlərinin kuklaları da yerləşdirilib. Azərbaycanlılar bu dırnaqarası simaları onlar tərəfindən diz çökdürülən, alçaldılan Nikoldan götürüblər. İndi isə Ermənistanda haraya şir salıblar ki, bu düzgün deyil, Azərbaycan belə bir park salıb. Yəni bu Azərbaycan haqqıdır. Dünya ölkələrində bu təcrübə var, müharibələr zamanı belə muzeylər, parklar salınır. Torpaqlarımızı işğal etməzdilər. Qəxtiyanlar törətməzdilər. Bu cür parklar da salınmazdır. Ermənistan parlamentinin deputatı Nazeli Vardanyanın sözlərinə görə, bu, Azərbaycanın Ermənistana vurduğu sillə idi. Ermənistan tərəfi 30 ilə yaxın müddət ərzində işğal etdikləri ərazidə öz yenilməz ordusu haqqında müxtəlif rəvayətlər və mihflər formalaşdırırdılar. Ermənistanın keçmiş müdafiə naziri Seyran Ahanyanın qurduğu müdafiə səddini cəmi 45 dəqiqəyə dəf edən Müzəffər Azərbaycan ordusu böyük uğurlara imza atdı. Bu Ermənistan tərəfini diz çökdürən növbəti onların dilində desək mərasim idi. Ermənistan mətbuatının yazdığına görə bu, erməni ruhunun son hissələrini əzməyə yönəlmiş psixoloji hücumlardan biri idi. Qənimətlər Parkı Ermənistan cəmiyyəti və dövləti üçün də çox ciddi psixoloji önəm daşıyır. Bu Qənimətlər Parkı həmin revanşist qüvvələr üçün növbəti şillə və dərs effekti olmalıdır. Görünən olur ki, Ermənistan hələ uzun illər bu travmanı həzm edə bilməyəcək. Bakıda Hərbi Qənimətlər Parkının açılması siyasi arenada Azərbaycanın növbəti qələbəsi idi.